abone olun. Türkiye Prezidenti Recep Tayyip Erdoğan, Suriye'de devam eden Barış Pınarı hərbi əməliyyatı haqqında Almanya Başnaziri Angela Merkel'e telefon danışığının detallarını açıqlayıb. Bununla bağlı geniş mətbuat konferansı keçirən ölkə başçısı Merkel'le açıq danışdığını və onun qarşısında şərt qoyduğunu deyib. Barış Pınarı əməliyyatları başladıqdan sonra həm ölkəmizdə, həm də beynəlxalq aləmdə kimin harda durduğunu gördük. Bizi iqtisadi və hərbi sanksiyalarla hədələyənlər var. Merkel'den açıqca soruşdum. Biz sizinlə NATO-da müttəfiq deyilik. Bəlkə terror qruplaşmasını NATO-ya almısınız, bizim xəbərimiz yoxdur. Bizim tərəfimizdəsiniz ya terrorçuların? Hamınız onların tərəfində yer almısınız. ABŞ terrorçuları 30 yük maşına həcmində silah-sursat yollayır. Biz indi niyə Suriyadayıq? Bizi kimsə belə hədələrlə, sanksiyalarla yolumuzdan edə bilməz, deyə Erdoğan bildirib. Qeyd edək ki, əməliyyatların əsas məqsədi Türkiyənin cənub sərhədində yaradılması planlaşdırılan terror dəhlizini aradan qaldırmaq, sərhəd bölgəsində başda PKK olmaqla bütün terror təşkilatlarını məhv etmək, eyni zamanda yurdundan didərgin düşmüş Suriya xalqını təhlükəsiz şəkildə yenidən ölkəsinə qaytarmaqdır.